Bakı Metropol partiyini qapalı səhmdar cəmiyyətinin rəhbərliyinə dedim ki, gediş haqqlarının qalxmasına cəmiyyət bir mənalı qəbul etməyəcək. Bu söhbət biri ilə vəl oldu. Təklif verdim ki, total qiyməti qaldırmaqdansa siz tayarələrdəki kimi qatarlarda biznes, ekonom klass yaradın. Nəvsrim 4 az pravdaz isnadən xəbər verir ki, bu təkliflə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarluq Komitəsinin üzvü Rüfət Quliyev Musava TV-də çıxış edib. Biznes klassa daxil olan sərnişin kofedə içə bilər, nə istəsə edə bilər. Xalqımız xoşlayır ki, imkanı olan komfortla getsin. Bu formada etsəniz, biri gediş haqqını 40 qəpiy, başqası 1 manat verəcək. Vallah verəcək deyəcək ki, 10 stansiyaya gedirəm, rahat gedim, əzəlməyim. Deputat söyləyir.